Cümlədən aprel döyüşlərində. Aprel döyüşləri işğalçılar üçün bir mesaj idi, bir siqnal idi ki, işğala son qoyun, torpaqlarımızdan çıxın, rədd olun. Və bizim aprel döyüşlərindəki qələbəmizdə xüsusi təyinatların çox böyük xidmətləri olmuşdur. Ancaq əfsuslar olsun ki, aprel hadisələri işğalçılar üçün dərs olmadı. Onlar işğalı əbədiləşdirmək üçün öz səylərini davam etdirdilər və işğalı əbədi etmək üçün Azərbaycana, Azərbaycan silahlı qüvvələrinə hədə-qorxu gəlməyə davam etdilər. Bizi yeni müharibə ilə hədələyən düşmən İkinci Qarabağ müharibəsində öz dərsini aldı.